2018-ci ildə cənab prezidentin prezident seçkilərindən sonra verdiyi, imzaladığı ilk sənədlərdən biri də şəhid ailə üzvlərinin bir dəfəlik kompensasiyaların verilməsi idi. 11 min məbləğində bu ödənişlər həyata keçirildi və 12 mindən artıq şəhid ailə üzvlərimizin 18 min vərəsələrinə bu ödənişlər həyata keçirildi və növbəti mərhələsi kimi 21-ci ildə müharibə əlilliyi olan şəxslərin, hansı ki 1-ci Qarabağ müharibəsindən qalan kontingentin də bir dəfəli ödəmələrinə başlandı və 21-ci ildən başlandı, 22-ci il ərzində siz də yəqin müşahidə etdiniz, bir çox hallarda 17 mindən artıq benefisiarlar bu ödənişləri aldılar, amma onlar heç ara müraciət etməyə ehtiyac olmadı, elektron sistem üzərindən onların ödənişləri həyata keçirdi və beləliklə 17.200 1-ci Qarabağ müharibəsindən əlilliyi olan şəxslərimiz öz bir dəfəli sığorta ödənişlərini ala bildilər.